Bir daha salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Yenə də Sirxanla birlikdə gəlmişik. Bugün haradayıq biz? Bugün biz deməli Azərbaycanın şimal şərqində yerləşən Dağıstanın sərhəddə yerləşən Qusar şəhərindəyik. Və Qusar şəhərində biz bayraq meydandayıq. Görürsünüz, Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Burada çox gözəl düzəlib. Demək, bizim bugün gedəcəyimiz bir yer. Deməli, bugün bizim Azərbaycanın Respublikasının, Azərbaycanın tarixində ilk dəfə bu qış turizm bazasını, hansı yaradılmış qış turizm bazası ora qalxacaq. Yəni, ümumiyyətlə, dünyanın istənilən yerindən turistlər gəlib həmin bazada istirahat edə bilərlər və ekstrem hallar yaşaya bilərlər. Şahdağ qış turizm bazasında xizək sürmək üçün və istirahat üçün çox gözəl imkanlar yaradılıb. Orada çox böyük turist axını da var. Yəni, hal-hazırda var. Bəli. Yəni, bu illərlə davam edir. Sadəcə, mən bir dənə buradan Qusarın panoramasına, mənzərəsinə baxmaq istəyərəm. Və bu artıq belə də baxmaq olar. Belə, bura Azərbaycan Respublikasının şimal şərq hissəsidir və Dağıstanla sərhəd olan, yəni sonuncu şəhərdir. Yəni, Qusar şəhərindən sonra artıq Dağıstana keçmək mümkündür. Çox gözəl mənzərəsi var burada. Hava da təxminən 1 dərəcə olar, müsbət 1 olar hal-hazırda. Təqribən elədir. Təqribən, hə, yəni 0 dərəcə deyil. Amma bir az qar da var yerdə. Bugün demək biz gedib sizə, əziz tamaşaçılar, bayaq Sirxan qeyd elədiyi kimi qış turizm bazası, Şahdağ qış turizm bazasını çəkib təqdim eləyəcəyik. Qusardayıq. Qusar da mən deyərdim çox qədim tarixə malik olan bir yerdir, bir şəhərdir. Qusar amma çox böyükmüş Qusar. Sadəcə olaraq oradan, təxminən oralardan başlayır, o yan tərəfdən. Qusar şəhəri getirsən böyüyür və gözəlləşir, günü-gündən gözəlləşir. Azərbaycanın digər şəhərləri kimi Qusar şəhəri də günü-gündən gözəlləşir. Və onu da qeyd edim ki, turizm bazası Qusarın sırf özündə yerləşmir. Qusardan 30 km aralıdadır. Təqribən 30 km aralıda Laza kəndinin yaxınlığında yerləşir. Hündürlüyü də harca bir 1500 metrə yaxın hündürlükdədir. Yəni, Şahdağ kompleksin özü dəniz səviyyəsində 1500 metrə hündürlükdədir. Biz artıq gəldik, başladıq verilişimizə. Elə isə yavaş-yavaş gedək, irəliyək, gedək öz dediyimiz nöqtəyə çataq, yəni turizm bazasına çataq və orada baxaq görək nə var, nə yox. Biz demək gəlib hara çatdıq, Sirxan? Biz indi gəlib çatdıq, deməli, Şahdağ qış-yay turizm bazasının ərazisinə çatdıq. Görürsünüz, sürüşənlər görsənir, sürüşənlər və yuxarı qalxan liftlər işləyirlər. Orada bir nəfər gəlir aşağıya, bax, ora, bax, ora, bax, ora, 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 ora. Bəli, artıq bax görürsünüz bu kanatlar vasitəsilə, yəni hal-hazırda iki yol var. Bir kanatlar, bir istiqamət bu dağların üstünə qalxır. Bir istiqamət isə bax görürsünüz, bax,
O yan tərəfdən artıq iki nəfər də bax oradan sürüşə-sürüşə gəlir. Yəni xizəklə gəlirlər. Hə, bax belə əsləməşəşlər, bizə lazım olan nöqtəyə hal-hazırda gəlib çatdıq. Amma biz indi sizə ümumiyyətlə burada nələr var? Burada yəni nə cür istirahat edə bilərsiniz? Burada nələrdən faydalanıla bilərsiniz? Hansı ekstremi yaşaya bilərsiniz burada? Yəni Sirxan onu biz görə biləcəyik təbii ki. Bəli, hamısı həm özümüz əyani şəkildə, hamısı özümüz göstərəcəyik. Həm xizəkdə sürüşəcəyik, liftlə qalxacağıq. Yəni burada nə var hamısından istifadə edəcəyik. Bütün xidmətlərdən göstərəcəyik sizə. Onda elə isə biz də veşlərimizi götürək. Yəni burada bu özümüz görürsün ki, bizim xüsusi olaraq öz avadanlıqlarımız, hər şey var burada. Yəni bu buza dırmanmaq üçün nəzərdə tutulub. Bunlar bu şey, yəni var. Ekspres karabinlərdir. Ümumiyyətlə, hər bir ləvazimatımız var və çantalarımızda da ürəyimiz nə istəyir var. Bu mənim çantam, mən götürdüm. Olmayanlar, çatışmayan avadanlığı da biz buradan kiraya götürüb. Yəni, bura gəlsəz, bura gələndə heç nə lazım deyil sizə, özünüzdən gətirəsiniz. Nə ürəyiniz istəsə, yəni burada var, xizəklərdən tutmuş hər şeyə qədər. Bütün avadanlıq və kiraya götürür. Avadanlıq, bəli, hər şey kiraya götürmək mümkündür. Bax belə, biz isə çəkilişimizi birazdan davam edəcəyik. Yaxşı, çox sağ olun. Biz çəkilişimizi birazdan davam edəcəyik, çünki biz də hazırlaşaq, hazırlaşandan sonra başlayarıq inşallah. Tamaşaçılar, hal-hazırda görürsünüz, geyinirəm. Burada gələndə nə eləmək lazımdır? İlk növbədə girişdən içəri daxil olduqda anket doldururlar özü haqqında. Anket doldurduqdan sonra qeydiyyatdan keçirlər. Qeydiyyatdan keçdikdən sonra gəlirlər. Bax, orada
kasaya yakınlaşırlar. Hansı model lazımdır bunlara, kasalar bak oradadır. Hansı model lazımsa o modeli seçirler özleri için, kimine giyinmek istiyorsa. Modeller çok güzel yerleşir. Sürme bazarına göre değişir. Aa, sürme bazarına göre. Çekiniz nerede? Necə? Çekiniz. Çekim 92-93. İndi biraz yemişəm 93 yarım ola bilər. Buna görə ayaqqabı razmirinə görə, sürmə bacarığına görə bunların hamısının yerində montaj olunur. Aha. Bir də çəkiyə görə montajı, yəni yıxıldıqda ayağınızdan çıxıb gəlsə, yəni zədələnməyəsiniz. Zədələnməyə. Ha. Mən ömrümdə birinci dəfədir də, yəni bu yeni başlayan modellərimiz. Yeni başlayan insanlar. Var orta modellərimiz, var professional modellərimiz. İndi onu mən ayağıma necə keçirəcəm? Bir onu da mən izah. Aha. Basan kimi özü keçir. Vəssalam, əla. 23.90. Ha, başqasından səhv salmayım. 23.94 mənimdir. Demək ondan sonra gəlirsiniz özünüzə hər bax ayaqqabıları oradan götürürsüz. Sonra paltarları o biri bölümdən götürürsüz və gəlirsiniz Xizəyi də burada verirlər. Xizəy və baş geyimini. Elədir də? Ha belə. Amma bir şey də nəzərinizə çatdırım. Elə bir 15-20 dəqiqədir. Özünüz girmiş içəri, hava açıq idi, indi duman gəlib artıq. Ha, burada dəyişirəm. Bax belə, əziz tamaşaçılar, ilkin start nöqtəsi buradır. Yəni bura gəlirsiniz. Hər bütün ləvazimatı əldə elədikdən sonra artıq bax tam belə deyək də, tam geyinmişik biz. Xalid mən vəziyyət necədir? Özünüzü necə hiss edirsiniz belə? Yaxşı, mən sürürəm burada. Siz sürürsünüz. Mən ömrümdə birinci dəfə deyil, Sifan səndə. Elə mən də birinci dəfə. Xizəyə otururam. Burada bax burada ümumiyyətlə Şahdağın, yəni bu ümumiyyətlə, ərazidə nə var, hara gedə bilərsən, hündürlük nə qədərdir? Ən hündür zirvəsi 2525 metrdir, yəqin ki, bax o zirvə yuxarılardadır. Buradan da gəlirsiniz, ilk örgənmə içində hamısını bir-bir izah eləyəcəm sizə. Gedə irəliyək, bax orada örgənmək üçün xüsusi cihaz, xüsusi meydança var. Oy. Mən onu da qeyd edeyim ki, orada görürsünüz xüsusi cihazlar vasitəsilə, yəni qar püskürür, bir onları da çək o həmin o cihazları. Yəni ola bilər gün biraz qara əritsə, amma o cihazlar imkan vermir qarın əriməsinə. Yəni biz gəldiyimiz yer uşaqlar üçün nəzərdə tutulub. Burada ancaq uşaqlar məşq eləyə bilirlər, yəni ilkin addımları atmaq mümkündür. Amma böyüklər üçün isə olan yer, baxın oradır. İndi biz gedirik ora örgənməyə ilk olaraq. Bunun da öz ləzzəti var, Xizəy üstə sürüşməyin. Sürxan.
Biz de yavaş yavaş hörcənməyə çalışırıq, sürməyə çalışırıq. Siz de gələ bilərsiniz. Yəni bura dedim dünyanın çox nöqtəsindən turistlər gəlirlər. Yəni baxın bu cür burada istirahət edirlər. Burada bak kanatlar vasitəsilə hal-hazırda 2 xətt var əməlin burada. Yox. Burada 4 xətt. 4 xətt hal-hazırda. Hə. Yəni o kanat görün hara qədər gedir? Yuxarıya qədər. Biri bax buradan gedir, biri oradan. Aa, demek orada yukarıya kan. Aa, biri de oradadır. Birini de indi gördüm. Biraz ha, dumanı var havada. Yukarılar tam yaxşı görünmür. Sırxan əmi, necədir vəziyyət? Vəziyyət əladır. Bir dənə də məşq eləyək. Xizəkdə durmaq öyrəndik, artıq öyrəndik. Üstündə durmaq öyrənmiş. Xırda-xırda hərəkət eləməyi də öyrənirik.
Görsünüz ki, hal-hazırda sürüşənlər də var, yuxarıdan gələnlər də var. Sadəcə olaraq burada təzə gələnlər, yəni ilk dəfə gələnlər üçün yəni çox təhlükəlidir yuxarı çıxmaq. Burada öyrənirlər, yavaş-yavaş bütün hər şeyi, bütün prosesi bilirlər. Ayaqlar nə cür olmalıdır, ayaq qaydaları nə cür olmalıdır. Burada diz qatlanmış formada bütün ağırlıq qabağa düşməlidir, bütün ağırlıq qabağa gəlməlidir ki, sən yıxılmayasın, amma ağırlığı arxaya verəndə istər-istəməz insan yıxıla bilir. Bu formada da bab elə, ağırlıq qabağa vermək şərti ilə gəlirsiniz, qəşək sürürsünüz, gedirsiniz. Baxın, bax, kanatın biri də orada, bax, yuxarıya, dağların üstünə qədər qalxır. Bax belə əziz tamaşaçılar, gördüyünüz kimi biz gəldik. Sırxan, bir də bura haqqında bir qısa məlumat. Biz zəhmət olmasa görə bura haqqında bir də məlumat verərdiniz və işimizi yekunlaşdırdıq artıq. Bura haqqında məlumat verəcəm. Yəni bu istirahət mərkəzidir bura. Burada xizək işləri, yəni bir başlanğıcdan axırıncı orqünə kimi biz bunları başa salırıq. Yəni siz izah edirsiniz, öyrədirsiniz necə sünməlidir? Burada xizək müəllimi işləyirəm. Xizək müəllimi işləyirsiniz, Allah. Adınız necə oldu? Adım Mövlud Əzizov. Mövlud, Mövlud nəmiz, zəhmət olmasa eynəyə çıxardardınız. Baş üstə. Bu, biz ilk olaraq, yəni, geyimimiz qaydasındadır bizim. Bəli, geyimimiz qaydasındadır, amma biraz nəsə qüsurlar var. Ayaqqabımızda, yəni bu geyim formasında biraz qüsurlar var. Yəni, seplər bağlı olmalı, ciblər bağlı olmalıdır. Bu şeylər, yəni, balaqlar batinkanın üstündə olmalıdır. Mənim kimi. Hə, bax, yəni, səndə bu ciblər bağlı deyil, ümumiyyətlə, yəni. Ümumiyyətlə. Bax belə, əziz tamaşaçılar, siz də gələ bilərsiniz. Yerləşir Qusarda. Qusardan neçə kilometr aralıdır bura? Qusardan 32 kilometr. 32 kilometr aralıdır. Biz elə verişin əvvəlində demişdik, təxminən 30 kilometr, elə düz demişik. Bəli, 30 kilometr. Dəniz səviyyəsindən 1500 metrdə yerləşən bu qış-yayış turizm, Şaxdağ qış-yayış turizm bazası. Daim sizin, necə deyirlər, xidmətinizdədir. Xidmətinizdədir. Bəli. Bax belə, əziz tamaşaçılar, bu günlük bu qədər. Növbəti verilişlərimizdə də mütləq Azərbaycanın ən maraqlı yerlərindən birini çəkibsə təqdim eləyəcəyik. Sizsə özünüzdən müğayət olun. Siz də sağ olun. Sizə də təşəkkürümüzü bildiririk. Siz də özünüzdən müğayət olun. Növbəti verilişlərimizi mütləq izləyin. Sağ olun.